Rəhman və Rəhim olan, bağışlayan Allahın adıyla. Xoş gördük, əziz və vəfalı inam sevərlər. Gecənin bıçağında, inamın işığında bizə dəyər verərək bizi izləyən dəyərli izləyicilərimiz. Allahın mərhəməti, rəhməti, şəfqəti, sağlam, bərəkətli ömrü, bol ruzisi hər birinizin üzərinizə olsun. Allah xalqımızın, dövlətimizin birlik və bərabərliyini əbədi qərar versin. Rəbbim ordumuzla olsun. Əziz izləyicilərimiz, bugünkü mövzumuz İslamda təmizliklə bağlıdır. Təbii ki, sizlərin israrlı mövzularla bağlı istəklərinizi hər zaman nəzərə alırıq. Xanım redaktor da mənə bildirdi ki, artıq yüzlərlə izləyicilərimiz bu mövzunu müzakirə etməyimizi bizdən istəyiblər. Biz də sizlərin istəyini həmişəki kimi, istəyinizi həmişəki kimi nəzərə aldıq. Öncədən bildirim ki, mövzu ilə bağlı sizi düşündürən sualları hər zaman çoxunuz yazırsınız. Ona görə ərkim var. İsrarlı olaraq sizlərdən xahiş edirəm ki, ancaq səsli mesaj formasında göndərin ki, onu xanım redaktor rahat şəkildə canlı efirə daşıya bilsin. Bu mövzuda danışmaq üçün hamımızın sevimlisi, millət vəkili, millətin vəkili, Azərbaycanda din-dövlət münasibətlərinin möhkəmlənməsi uğrunda layiqincə mücadilə verən ilahiyyatçı alim Ceyhun Məmmədovu dəvət etmişəm. Ancaq müqəddəs ayda, müqəddəs gecədə qoy söz yenə də müqəddəs kitabın olsun. Qoy söz müqəddəs Qur'anın olsun ki, Qur'anın və şəhidlərin şəfayəti, Allahın özünün seçdiyi, Qarabağın fatihi, Qarabağın xilaskarı İlham Əliyev cənabları başda olmaqla Allahın ordusu kimi bizlərə zəfəri yaşadan yenilməz ordumuzun, mübarək şəhid doğmalarının, qəhrəman qazilərimizin, eləcə də bu an ekran qarşısında bizi izləyərək dualarıma amin deyən bax sizlərin hər birinin üzərindən əksik olmasın. Ümummilli liderimiz Heydər Əliyev cənablarının adını daşıyan Heydər Məscidinin imamı, eləcə də Quran qarisi, ən əsası Qarabağ qazisi, dəyərli gənc ilahiyyatçı qardaşım Abdullah Umudov. Abdullah, xoş gördük. Sağ ol, İnşallah yaxşısın. Allah həmd olsun. Şükür olsun. Allah şükür edənlərlədir. Elə şükür edənlər də nicat tapanlardır. Kitab da belə buyurur. Şəhidlərimiz üçün həmişəki kimi bu müqəddəs gecədə niyyət edəcəksən. İnşallah. Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov başda olmaqla, general şəhidimiz Polad Həşimov, bütün vətən şəhidləri üçün niyyət edəcəksən. Ayrıca olaraq bu vətənin, dövlətin, bizlərin uğrunda layiqincə mücadilə verib, elm sahəsində dövlətçilik prinsiplərinin mühafizəsi və qorunması yolunda, mədəniyyət sahəsində, irfan sahəsində, başda ümummilli liderimiz Heydər Əliyev cənabları başda olmaqla o ruhlara da ehsan olsun deyə niyyət edək. İnşallah. Təmənnamız Rəbbimiz xəbərdar etsin. Amin. Buyurun. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إن للمتقين مفازا حدائق وأعنابا وكواعب أترابا وكأسا دهاقا لا
Ahırın ve evvelin seyyidi Muhammed-i Mustafa'ya salam olsun, onun mübarek ehli beytine, ev halkına salam olsun, siddiklere, sadiklere, müttegilere, şehitlere salam olsun, gazilerimize salam olsun, Uhud'un, Bedrin, Hendeyin, Kerbela'nın, Çanakkale'nin, Qarabağ'ın şəhidlərinə salam olsun, Allah'ın adı çəkiləndə qəlbi titrəyənlərə. Bir də salam olsun vətəninə, dövlətinə, bayrağına, müzəffər Ali Baş Komandanına bağlı olan bütün sevdalı vətən aşiqlərinə. Dualarımız ərşə ucalsın. Allah Taala inşallah şəhidlərimizi xəbərdar etsin. Qoy Rəbbim şəhidlərimizi Kövsər başında Muhammed-i Mustafa ile görüşenlerden karar versin. Qoy Kur'an'ın ve şehitlerin şefayetini Müzeffer Ali Başkomandanımızın, Qarabağın Fatihi İlham Əliyev cənabları başta olmaqla yenilmez ordumuzun, dövlətimizin, səmmiyyətlə bu dövlətə, bu vətənə xidmət edənlərin üzərindən əksik etməsin. Təşəkkür edirəm, var olasan. Sən həm Quran qarisisən, həm Qarabağ qazisisən. Ona görə sənin oxuduğun bu mübarək kəlamlar Allah dərgahında inşallah qəbuldur. İnşallah. Yenidən canlı efirlərimizdə görüşmək duaları ilə səni yola salıram. Var olasan.
Bəli, əziz və vəfalı inamsevərlər, gecənin bıçağında, müqəddəs cümə gecəsində bütün dualarımız, xalqımız, dövlətimizlə olsun. Sizlərdən xahişim bundan ibarətdir ki, mövzumuz təmizliklə bağlı olduğuna görə İslamda təmizliyə münasibət, bu mövzuda sizi düşündürən, ətraf mühitin təmizliyi ilə bağlı, sizləri düşündürən bütün sualları qısa formada İnamın WhatsApp nömrəsinə göndərə bilərsiniz. Hörmətli millət vəkilimiz, sizin necə yüzlərlə, mən bunu da dəyərli izləyicilərimizin hər birinə təşəkkür edirəm bu arada, bunu bildirmək istəyirəm ki, artıq bir aydan da çox bundan öncə hörmətli millət vəkilimiz İnamın işığında canlı efirdə Ceyhun Məmmədov qonağım olmuşdu. Artıq xanım redaktor mənə göstərdi. Yüzlərlə inamsevərlər, onların içərisində çoxlu sayda şəhid doğmaları, Qarabağ qaziləri, İnamın işığında hörmətli millət vəkilimiz Ceyhun Məmmədovu ardıcıl olaraq məndən görmələrini israrlı olaraq hətta tələb edənlər var. Biz də bu tələbi və bu israrlı istəyi nəzərə aldıq. Xoş gəldiniz, hörmətli millət vəkilim. Xoş gördük. İnşallah yaxşısınız. Şükür seydim, hər şey yaxşıdır. Mən bilirəm, siz xoşlanmırsınız belə şeyləri söyləyək, ancaq ağlım kəsəndən düz olanı dedim. Bir dostumuz vardı, şair, deyirdi, düz olma seydim, düz olanlar düzdə qalıb. Allahın sayəsində, dövlətimizin himayəsi ilə, inamın işığında, Azərbaycan teleməkanında İslamın doğrularını, İslamın həqiqətlərini cəmiyyətə çatdırırıq və bunu da biləsiniz ki, artıq bir aydan da çoxdur. Siz inamın işığında canlı efirdə qonağımız oldunuz. Bu müddətdə sayını demirəm, bəd nəzər olar. Nəzərdən xalqımız adına Allaha sığınırıq. Yüzlərlə inamsevərlər səmmiyyəti ilə, ixlası ilə, ədəb və davranışı ilə haqq etmiş millət vəkilini belə yazırlar. Biz inamın işığında daha çox görmək istəyirik, deyirlər. Biz ona görə sizi dəvət etdik. Allah razı olsun. Sizə sağ olun, vaxt tapdınız, gəldiniz. Bilirəm, iş cədvəliniz gərgindir. Çünki o prosesləri izləyirəm. Mövzumuz təmizliklə bağlıdır. Bunu izləyicilərimiz bizdən israrla bu mövzunu aylardır istəyirdilər. Ancaq çox maraqlıdır ki, sizin də son aylar ətraf mühitin təmizliyi ilə bağlı, sahil boyunca da gənclərlə bağlı çox gözəl, möhtəşəm, nümunəvi təmizlik aksiyaları həyata keçirdiniz. Siz də orada o gənclərlə bərabər o təmizliyi həyata keçirdiniz. Açıq söyləyirəm ki, bu çox ibrətəmiz və nümunəvi bir addımdır bir millət vəkili tərəfindən digərlər üçün də bir mesajdır. Buyurun, söz sizindir. Allah razı olsun, seydim. Mən sizə həm də tamaşaçılara təşəkkürümü bildirirəm. Mövzumuz çox önəmli bir mövzudur. Əslində, bugün mən düşünürəm, ən çox üzərində durmalı olduğumuz mövzular bu mövzulardır. Yəni, təmizlik, təbiətin qorunması, dinimizin bu məsələyə münasibəti. Çünki bugün dünyamızın ən çox üzləşdiyi problemlərdən biri ekoloji fəlakətlərdir və eyni zamanda insanların təbiətə qarşı bir sıra hallarda düzgün olmayan davranışlarıdır. Biganəlik. Bəli, biganəlikdir və indi siz qeyd etdiniz. Mən yəni, onu qeyd edim ki, bəli, biz də gənclərlə bir neçə dəfə belə aksiyaları keçirdik dəniz qırağında və bizim əsas məqsədimiz, hədəfimiz həm də cəmiyyətə mesaj vermək idi ki, cəmiyyəti bu məsələlərdə həssas olsun və qısa şəkildə bir məsələni qeyd etmək istəyirəm ki, o aksiyalardan birində biz cəmiyyətin bu məsələlərə nə qədər həssas yanaşdığının və həssas reaksiya verdiyinin də şahid olduq. Yəni, o dəniz qırağında olarkən insanların bizə yaxınlaşması, bizə kömək etməsi və buna heyranlıqla baxmaları da onu göstərir ki, cəmiyyətimizdə bu məsələyə bəli, çox böyük bir heyranlıq var və sonraki dövrdə də bu davam etdi və biz bunu davam etdirməliyik. Biz bütün işləri işlə dövlət etməli deyil. Doğrudur. Vətəndaş mövqeyi olmalıdır, insanlarımız da çalışmalıdır. Biz də bunun üçün çalışırıq və müəyyən addımları atırıq. Dinimizdə təmizliyə gəldikdə, yəqin ki, burada
bizim üzerimizdə durmalı olduğumuz bir neçə mühüm məqam var. Burada Quran ayələri çoxdur, yəni təmizliklə bağlı. Eyni zamanda Peyğəmbərimizin s.ə.v. hədisi var, Ən-nəzafətü minəl iman, yəni məşhur bir hədisdir, təmizlik imandandır. Başqa bir hədis var, İnnallaha cəmilun yuhibbul cəməl, Allah gözəldir, gözəllikləri sevər. Yəni dinimizdə bu çağırışlar var və dinimiz insanlarımızı buna çağırır. Amma mən düşünürəm, burada bugünümüzün problemi ondadır ki, biz son vaxtlar zahiri gözəlliyə daha çox önəm veririk. Bəzən insanların zahirən çox gözəl olduğunu görürük, amma daxilən çirkinliklər təəssüf ki, cəmiyyətdə var. Və bunu mən nə üçün deyirəm? Yəni, təmizlik yalnız geyimdə, yalnız libasda deyil, həm də daxildə olmalıdır. Qəlbində yəni, biz, ruhun təmizliyi. Bəli, bir müsəlman olaraq, bir mömin olaraq, mən deyərdim ki, dinimizin bizdən də ən çox tələb etdiyi bu daxili təmizlikdir. Yəni, daxili arınmaq, kinlə, paxıllıqdan, həsəddən və digər mənfi keyfiyyətlərdən, bəli, nifrətdən, nifaqdan, yalandan, qibətdən təmizlənməkdir. Yəni, bugün biz adətən insanlar bizi gördüklərinə görə biz geyimlərimizə, keçimimizə, saç düzümümüzə çox önəm veririk. Amma daxili mənada bugün bizim əslində indi müəyyən çətinliklərimiz var və mən deyərdim ki, yəni, mən bunu bir neçə də demişəm, hər halda indi siz də, biz də gerçəkləri deməlisiniz. Bugün müsəlman dünyasının problemi, ən birinci problemi əxlaq problemidir. Yəni, əxlaq biz dedikdə o klassik mənada əxlaqsızlığı nəzərdə tutmur. Yəni, namaz qılan insanın, oruç tutan, zəkat verən, özünün müsəlman olduğunu deyən insanın o mənəvi paklığıdır. Onun namazının, onun inancının, ehtiqadının əməlinə yanımsamasıdır. Yəni, sən namaz qılırsan, oruç tutsan, bunun arxasınca əməl gəlməlidir. Yəni, biz öz gənclərimizə, biz insanlarımıza bunu təbliğ etməliyik ki, dinimizin bizdən həm də tələbi odur ki, daxilən təmiz olaq. Yəni, biz indi qüsül alırıq, dəstəmaz alırıq, bəli, amma biz o daxilimizin də qüslünə çalışmalıyıq, daxilimizin də təmizliyinə çalışmalıyıq. Yəni, əslində, ibadətlərin məqsədi nədir? Bizi o təmizliyə doğru aparmaq. Əgər o ibadət, oruç, namaz mənən bizi təmizləmirsə, arındırmırsa, paklaşdırmırsa, demək onda bizim namazımızda və bizim ibadətimizdə problemlər var və biz o barədə düşünməliyik. Allah razı olsun, mən bu arada əziz dəyicilərimiz də bilsinlər, Ceyhun müəllimə israrlı olaraq onun yeni nəşr olunmuş kitabının bura gətirməsini canlı efirə xahiş etdim. Operatorumuz, rejissorumuz təqdim edin. Cəmiyyət, şəxsiyyət, təhsil və din. Düşünürəm ki, bu kitab, Allah sizdən razı olsun. Cümləmizdən, hamımızdan. Hazırlanmasına görə, ərsiyə gəlməsinə görə sizə ayrıca təşəkkür edirəm. Çox sağ olun. Çünki bu kitab bir məna olaraq Azərbaycanda din-dövlət münasibətlərinin möhkəmlənməsi, cəmiyyət, şəxsiyyət, təhsil, din adı bəllidir artıq. Eləcə də orada baxdım, ümumili liderimizdən başda olmaqla cənab prezidentin din sahəsindəki islahatlar, dini qurumlarla bağlı, dini təhsillə bağlı bu marifləndirici bir mənbədir. Düşünürəm ki, yəqin ki, Azərbaycan İlahiyyət Ünüsü da bu mənbədən istifadə edəcək. Amma ayrıca olaraq, mən bir şərqşünas kimi, yəqin ki, bu kitabla bağlı mənim də bir yazım olacaq tam oxuyub bitirdikdən sonra. Bu kitabın Azərbaycan cəmiyyətinin xüsusi olaraq inanclı fərq etməz, inansız düşünən beyinlərin, maraqlanan hər bir şəxsin mütaliəsi vacibdir. Artıq bir neçə gənclər var ki, xaricdə də təhsil alan gənclər var ki, bu kitabın oxunmasının zərurət olduğunu bildiriblər. Ona görə mən sizə ayrıca təbrik edirəm. Çox sağ olun. Seyyid müəllim, təmizlik imandandır, könüllərin sultanı buyurdu. Dəstəmaz alırıq, qüsül veririk. Elə olur ki, bəzən bunlardan savayı
həyatı boyunca gördüyümüz işlərə nəzər saldıqda, nə dəstəmaz almağa, nə qüsül verməyə, milyon kərə dəstəmaz alsaq belə, etdiyimiz əməllərin qarşılığında bu dəstəmazın heç bir əhəmiyyətinin olmadığını düşünürük. Nə yazıqlar ki, sevgili vətənimizdə belələr var. Zahirdə müsəlman, daxildə küfür bəsləyən münafiq. Vətəninə, dövlətinə, bayrağına, milli mənafiyə, xidmət yolunda niyyətini Rəbbim bilər. Niyyətini ruhla, qəlblə səni tanıyanlar bilər. Hətta bəzən durdurmağa çalışarlar, sənə mi qalıb? Qazancın nədir sən bunu edirsən? Sənsə bu vətən, bu dövlət, bu bayraq mənimdir. Bu şəhid mənimdir, bu qazi mənimdir, bu torpaq mənimdir. Bunu mənə Allahım da vacib buyurub, hökmdür. Mən də Rəbbimin hökmlərinə uyğun olaraq dövlətim, vətənim uğrunda bunu edirəm, söylüyorum. Amma arınmamış qəlb sahibləri sənə əngəl olmağa çalışarlar. O təmiz, pak, billur kimi könüldən süzülüb gələn apardığın mücadiliyə belə əngəl olmağa çalışarlar. Bu cür insanların ahirətdə hesabı var mı? Yoxsa ilə ahirətdə qalmır bu hesablar? Yox, əslində, yəni, bayaq mən də toxundum, siz də toxundunuz. Yəni, bu əslində çox aktual bir məsələdir. Uzun sual olmadı ki? Yox, uzun sual olmadı. Əslində, siz çox vacib bir məsələni qaldırdınız. Yəni, mən də girişdə bu məsələyə toxundum. Yəni, biz təəssüf ki, yəni, mən yenə də gəlirəm. Yəni, ibadətlərin bizə vacib qılınmasının məqsədi bizi təmizləməkdir. Yəni, namaz haqqında Allah Taala Quranda nə deyir? Ümumiyyətlə, ibadətlər haqqında nə deyir? Çirkinliklərdən. Yəni, bizi, yəni, tənha anil fəhşə, yəni, və başqa bir çox ayələrdə də bu qeyd olunur. Yəni, namaz bizi pis əməllərdən çəkindirir, çəkindirməlidir və bizi yaxşı əməllərə sövq eləməlidir. Mən əgər namaz qılıramsa, misal üçün sizə bir Peyğəmbərimizin məşhur salisən bir hədisini deyib, sizdən kimsə deyir bir pis əməl gördükdə, mən raminkum münkərən, onu əli ilə düzətməyə çalışsın. Yəni, mən yolda insanlara mani olacaq bir şey görürəmsə, bir əngəl görürəmsə, ya iki insan əgər orada mənim üçün təhlükə yoxdursa, dalaşırlarsa ayırıram. Mümkün deyilsə, dili ilə etsin. Mümkün deyilsə, heç olmasa ürəyində qınasın. Yəni, müsəlman olaraq, indi mən bir dəfə sinifirdə bu hədisi demişdim, mən o hədisi hər dəfə oxuyanda belə çox məndə yəni, yenidən o düşünürəm, o fikirə dalıram. Yəni ki, bizim insanlarımız da bilsin ki, mən namaz qılıram, oruçdan ibadət edirəm. İnsanlar var ki, bütün namazlar, amma əməllərində problem var. Yəni, mən namaz qılıb sizi qısqanıramsa, sizə həsəd aparıramsa, sizin arxanızca danışıramsa, haqqına girirsənsə, qeybət edirəmsə, o namazların heç bir faydası yoxdur. O namaz o dünyada bizim heç birimizi xilas edə bilməyəcək. Bilsiniz, bu, mən sahabələrə istinad etmək istəyirəm. Mən ona görə deyirəm ki, biz bu müasir dövrdə müsəlman dünyası Peyğəmbər əxlaqını müəyyən mənada arxaya qoyub. Biz daha çox zahirə yönəlmişik. Məsələn, Peyğəmbərimizin səhələm dildən insanın başına gələn müsibətlərlə bağlı o qədər dəhşət hədisləri var ki, oxuysan insanın tükü üfənir. Yəni, deyir ki, insanın başına nə gəlirsə, dilindən gəlir. Hə, biz namaz qılırıq, yəni heç kim o sahiblərdən bəziləri o dövrdə dillərinin altına daş qoyardılar ki, danışmasınlar. Nəyə görə? Çünki nə, yəni sən nə danışdın, hamısı yazılır. Qeybət etdin, ürəyində paxıllıq var, həsəd var, nə var? Yəni bunların hamısı, yəni mənim namazımın məqsədi bundan çəkin deməkdir. Amma biz nə görürük? Kin də var,
siz də rastlaşırsınız, həsəd də var, arxasınca danışmaq da var, qeydət də var, iftira da var, intriqa da var və təəssüf ki, bəzən bu din xadimləri arasında olur, din adamları arasında olur. Biz buna toxunacaq. Biz buna toxunacaq, çünki təmizlik dedikdə bu geniş anlamdadır. Şəhərimizi çirkəbə batıranları da bugün gündəmə gətirəcəyik, gözəlləşən şəhərimizin. Ancaq verilişimizin birisi tək bir sponsor var. Təmizliyinə və halallığına inandığım və etibar etdiyim cənnət ət məhsulları. Xanım redaktor, təqdim edin yenidən canlı efirdə. Ekoloji, təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olunmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyətli dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Sosisləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Sosislərinə. Təşəkkür edirəm, xanım redaktor. Mən də Allahdan xalqımıza güc və qüvvət diləyirəm. Verilişimizin tək sponsoru Cənnət Ət məhsullarının onsuz da halallığına və təmizliyinə inanıram. Allah onların halal ruzilərini bol qərar versin. Rəbbimiz xalqımızın, dövlətimizin əmin-amanlığını, ruzu və bərəkətini xeyirlisi ilə çoxaltsın. Qoy dualarımız ərşə uzasın. Hürmətli millət vəkilim, adam namaz qılır, oruz tutur, bəzən 10 il, 20 il ardıcı olaraq həcc ziyarətinə gedir, qapısının önündə həyət evində yaşayır, şəxsən görmüşəm. Digər qonşu onun qapısının ağzını və həmin ətrafı təmizləyir. İbadət, itayət, Allaha iman gətirən, ahirətə iman gətirən, İslamın prinsiplərini daha çox insanlara aşılamağa borçlu olan şəxs, bu necə davranışdır? Və yaxud məsciddir. Çox təəssüflər ki, Azərbaycanda bəzən biz belə məscidlərə rast gəlirik. Mən 3 gündür ki, rayonlardaydım, bilirsiniz, dedim sizə. Mən elə bir məscidə girdim namaz qılmağa ki, içəri girdikdə dedim, Allah Taala etsin ki, bura xarici qonaqlar girməsin. Gözəl məscidlərimiz var çoxlu sayda, təmizliyə rəayət olunur. Amma biz ideoloji baxımdan bunları söyləməyə ən çox məsul şəxslərik. Siz millət vəkili olaraq, mən də bu layihənin rəhbəri və aparıcısı olaraq. Çünki Azərbaycanda din-dövlət münasibətlərinin möhkəmlənməsi yolunda layiqincə mücadilə verən və parlamentdə, Milli Məclisdə bir ilahiyyətçi, alim, Millət vəkili var, ikinci ilahiyyətçi yoxdur. Allah hamısını qorusun. Hər bir əzizimizdir. Amma bir millət vəkili ilahiyyətçidir. Ona görə xalq bunu daha çox sizdən gözləyir və sizin etibarlı davranışlarınız, səmimiyyət və ixlasla qolluq ədəbi ilə mənəvən silahlanmanızı insanlar gördükdə, xanım redaktor mənə söyləyir ki, ona görə bu sualı mən boşuna ünvanlamadım sizə. Onlarla belə suallar var. Seydim, bu əslində çox dərin və eyni zamanda narahatlıq doğuran bir məsələdir. Yəni, məsələn, siz bizim reallıq nədir? Evimin içi bəzək, çöldə nə baş verir versin. Yəni, mən bu məsələləri çox təhlil edirəm. Sizin dediyiniz kimi, avtomobildə gedir, suyu içir, Küçüyü atır, sigareti atır. Evinin qapısından çöldə zibil var, hər bir şey var. Əsas evin içi təmiz olsun, zibili hara gəldi atır. İndi bu Bakı kəndlərində, bağlarda bu özünü daha açıq şəkildə göstərir. Misal üçün, bax, indi mən o bəyəxsiz təmizlik aksiyası ilə bağlı deyirsiniz. Mən indi
arada bu gedirəm, mənim üçün maraqlıdır, müşahidə edirəm, görüm necədir. Məsələn, biz bir ərazi var, oranı iki dəfə təmizləmişik uşaqlarla. Mən həmin yerə bəzən gedirəm, tezdən orada gəzirəm. Və baxırsan, insanlar gəlir orada, yemək yeyirlər və hər şey turlayıb gedirlər. Meşələrdə də elədir. Və sanki, bəli, meşədə də elədir. Hər yerdə Xəzəri çikləndirən kimdir? Çayları çikləndirən kimdir? Siz bu məsələləri görəndə, yəni həqiqətən də insan dəhşətə gəlir ki, bu təbiəti, bu neməti, bu gözəlliyi biz Allah Taala verir. Sizə elə gəlmirmi bu ədəb məsələsi? Çox üzr istəyirəm. Və nemətlərin sahibini insanın tanımamasının açıq dəlilidir, sübutudur. Əgər insan, Azərbaycan Respublikasının həmin vətəndaşları nemətlərin sahibini tanısaydı, ona ədəb və şükür etməyi bacarsaydı, bu cür etməzdi. Əlbəttə ki, Quranda çox məşhur bir ayə var, deyir, sizin başınıza nə gəlirsə əməllərinizdən gəlir. Yəni, bugün biz bu qədər, bax, bu dünyada böhrən, ekoloji, fəlakət, bunu törədən kimdir, bunu edən kimdir? Bax, indi siz gedin, baxın, indi arada biz kəndlərə gedirik də, kənddəki çaylara baxın, zibil atırlar çaylara. Zibil atırlar dənizə və çayda görürsən ki, ya adi rayonlara gedəndə o yol qıraqlarındakı klokları yəqin ki, hamımız görürük də. Yəni, bunu edən kimdir? Bu neməti verən bizə Allahdır. Məsələn, mən həmişə deyirəm, Azərbaycan Allah Taalanın yer üzündə cənnət bölgələrindən biridir. Dəniz var, meşə var, çay var, hər şey var. Amma biz bunu dərk edə bilirik. Biz bunun qiymətini bilirik. Yəni, baxın, gedin görün Xəzər nə gündədir. Kim çikləndirib bunu? Doğrudur. Kimdir bunu edən? Yəni, bu, və əgər hər bir insan yəni, bunu anlasa bilirsiniz, Allah Taala Quranda nə deyir? Deyir ki, mənə şükür etsəniz, mən sizə verdiyim nemətləri artıraram. Valla, mən hərdən oturub fikirləşirəm ki, belə biraz qəribə də çıxsa düzdür, bunun dində əsası var. Yəni, biz bu Allahın əzabını artıq haqq eləmişik. Allah qorusun. Allah görün nə qədər mərhəmətlidir ki, Allah nə qədər rəhəmlidir ki, Allah bizə yenə də güzəştə gedir, yenə də nemətlərin davam etdirir. Bu qədər bizim o əməllərə baxmayaraq və o baxımdan da, yəni insan, o Rəbbini dərk edən insan. Amma özür istəyirəm, onu gözə söylədiniz. Şükür, mərhəməti qədər qəzəbi də şiddətlidir. Əlbəttə ki, o Quranda da keçir, yəni Quranda da var ki, elədir. Və ona görə insanlar, yəni o siz dediyiniz məsələ odur ki, burada yəni imanın, burada nemətə şükür etməyin, neməti dərk etməyin özündə bir yəni rolu var. Yəni sən haranı çikləndirirsən? Dünya bizim bütövlükdə evimizdir. Doğrudur. Biz hamımız burada yaşayırıq. Yəni burada baş verən məsələlər yerə görə yekündə hamımız əziyyət çəkəcəyik. Ona görə də orada yəni insanlarımızda bu təbliğat getməlidir və bir də mən yeri gəlmişkən yenə də o məsələyə qayıdacağım. Buyurun. Ki, bizim xütbələrimizdə də, bizim məscidlərimizdə də, söhbətlərdə mən indi bunu son zamanlar o qədər də çox görmürəm. Yəni heç kim məndən inciməsin. Yəni bu mövzuların üzərində biz aktual mövzuların üzərində çox durmalıyıq. Yəni biz eyni məsələn indi baxırsan kitablarda dəstəmazın şərtləri falan, bunlar lazım deyə, amma bununla bərabər biz insanlara bu məsuliyyəti aşılanmalıyıq. İnsanlara xütbələrdə, insanlarla söhbətlərdə, müzakirələrdə dinimizin bu məsələyə yanaşması nədən ibarətdir, biz necə etməliyik. Yəni, əgər mən yenə də gəlirəm, mən namaz qılıramsa, zibili hara gəldi atıramsa, yenə də mənim namazım sual doğurur. Axı, mən namaz qılan insan onu etməli deyiləm. Əgər təbiətə ziyan verirəmsə, dəniz qırağına gedib, o, özüm də namaz qılanam, oranı çikləndirirəmsə, meşəyə gedib bunu edirəmsə, yenə də məsələ qalxır ki, yəni mən nə dərəcədə müsəlmanam və mən nə dərəcədə müsəlmanlığım natamamdır. Bəli, və mən nə dərəcədə Allahın buyurduqlarını əməl etməliyəm. Yəni, çünki Allahın bizdən buyurduğu odur ki, bu dünya bizim evimizdir. Biz bu evin təmizliyini qorumalıyıq. İndi Allah Taala Quranda deyir ki, biz bu əmanətlə bağlı dağlara təklif etdik, dağlar götürmədi. Amma insanoğlu götürdü, çünki o zalimdir, yəni özünə qarşı da, yəni ayənin davamında gedir. Və o baxımdan, yəni bu dünyanın idarə etməsi bizə verilib.
bu dağlara da verilə bilərdi, başqalarına. Amma Allah Teala bizə seçib verib və bu bir əmanətdir. Və bu əmanətə xəyanət etməmək də hər birimizin üzərində bir vəzifədir, vacibdir. Yəni mən yenə deyirəm, baxırsan ki, mən indi hərdən vaxtım olanda bu bizim bir kiçik bağımız var. Çıxıram çölə, baxıram kroklar, zirzibillər, yığıram onları, dolduruyorum, qoyuram bura. İki gündən sonra gəlirəm yenə eyni şeydir. Yəni, amma evin için hamı dəfələrlə təmizləyir, həyatın dəfələrlə təmiz saxlayır. Amma çöldə hər şey hara gəldi zibil atırır. Bu nə, bu axı düzgün bir yanaşma deyil. Bəzi insanlar var, evin zibilin təmizləyib çölə atır ki, nə olur olsun, tək mənim evim təmiz olsun. Ortaq əxlaq. Ya bu heç nəyə sığmır. Əxlaqsızlıqdır. Əlbəttə ki, bu əxlaqsızlıqdır və bu böyük bir əxlaqsızlıqdır. Yəni əxlaqsızlıq yalnız o məsələ deyil. Əxlaqsızlıq da həm də budur ki, insan, yəni sən necə bu təbiətə, bu yaşadığın dünyaya, bu ətraf mühitə bu qədər ziyan vura bilərsən. Vətəninə, ölkənə, şəhərinə, bir də Allah dövlətimizi qorusun. Amin. Yetdikcə artıq durmadan turistlər gəlir, xarici ölkələrdən fərqli sahənin insanları Bakıya və ətraf rayonlara gedirlər. Çox təəssüf ki, mən baxıram tədbirlərə də gedəndə, bir gəzintiyə də getdikdə ki, insanlarımız meşə zolağında, çay kənarında, söylədiniz dəniz sahilində o yedikləri, içdikləri, qalıqları belə ora atıb gedirlər. Və inanın, həmin insanlarla az-azıq söhbət etsən, onlar özlərini haqlı sayırlar. Hətta biraz da irəli gedərək, sənə nə dəxli var, üzərinə şığıyarlar. Mən sizə elə gəlmir, bəlkə bunları inzibati metodlarla qarşı salınmalıdır. Yəni, gəlin, ötən həftə biz də gənclərlə izlədim bəli. Bir bölgəmizə getmişdik, ondan da əvvəl bir bölgəmizə getmişdik. Bilirsiniz, mən çox düşünürəm də, məsələn, sən buradan pul qazanırsa, yəni tutaq ki, insanlar bəli. Qubanın bu bölgəsinə, təbiətinə görə, mənzərəsinə görə və bu ağaca görə sən bax. Mən orada baxıram nə qədər ağaclar kəsilib rayonlarda. İstənilən rayonumuzda. Bu bir. Gedin, obyektlərin mütləq əksəriyyəti hamısı, heç biri zibili təhvil vermir. Hamısı bir 10 metr o tərəfdə, ola bilər indi hamı onun haqqına girməyə 1-3-5 nəfər, hamısı nə eləyir? Bir 3 metr, 5 metr meşənin dərinliyində aparıb zibili turluyur ora. Mən rast gəlir. Kanalizasiya, o çox elədir. Kanalizasiya xətti 10 metr, 20 metr çəkir o tərəfə eləyir. Yaxşı, bu, sən bu yerdən, bu torpaqdan, bu ərazidən pul qazanırsan. Sən necə bunu edə bilirsən? Haqsızlıq. Yəni 10 metr o tərəfdə gedirsən, mən maraq üçün gedirəm, baxıram, bütün zibillərin hamısı tökülüb ora. Və burada digər bir məsələ, aidiyyəti qurumlar var, aidiyyəti strukturlar var və bizim də bilirsiniz insanlarımız daha çox inzibatçılıqdan çəkinir, qanundan çəkinir. Yəni biz hələ ki o şuura, o mədəniyyətə gəlib çatmamışıq. Ona görə də burada inzibatçılıq önəmlidir, cərmələr olmalıdır, bilirsiniz qaydalar olmalıdır. Yəni bu meşələr qırla-qırla obyektlər tikilir, gedir. Bax, şimdi dövlət gəlib hər adamın yanında durası deyil ki, sənin vicdanın anı, sənin insafın anı. Sən bunu necə edirsən? Yəni sabah bir gün bu qırılandan sonra kim gələcək ora? Bu pulu sən necə qazanacaqsan? Yəni o şuur da insanlarda olmalıdır ki, yəni biz nəyə görə bu dinimizdə əmanət anlayışı çox geniş yayılıb. Yəni dinimizdə ən böyük günahlardan biri əmanətə xəyanətdir. Yəni bu yer kürəsi, dünya bizə əmanətdir, canımız bizə əmanətdir. Bunun həqqi sahibi biz deyirik, göydəkidir. Bu gözəlliklər, təbiət belə bir əmanətdir. Amma bir məsələ də var, çox gözəl bir yeni nöqtəyə toxundunuz. Siz baxırsınız, yol hərəkəti ilə bağlı, təhlükəsizliklə bağlı cərimələr artdıqdan sonra sürücülərin yolda sürət həddini gözləməsindən tutmuş, digər məsələlərə qədər müsbətə doğru mən baxıram, irəliləşlərin şahidi oluram. Ya, bu əslində yox, tamam təbiətin qorunması ilə də bağlı cərimələrin tətbiq olunması insanlarımızı durdura bilər. Təbii ki, bu paralellik prezidenti yox, yəni bilirsiniz bu Azərbaycan cəmiyyətində əslində biz hər birimiz bu məsələləri çox müzakirə edirik.
Açığı da arzu olunan o olardı ki, biz bunu özümüz şuurlu edək. Ne edək ki, edilmir? Amma edə bilmirik. Bu faktor. Yol nədir? İzbatçılıq olmalıdır. Yol nədir? Bəli, sizin dediyiniz kimi, hər yerdə radar, hər yerdə kamera. Ona görə insanlar o 200-300 manat cərməni verməmək üçün qaydalara əməl edirlər. Və bugün bizim cəmiyyət də elə bir cəmiyyətdir ki, bizdə indi Avropa ilə bəzən müqayisə edirlər. İndi mən sizə bir məsələ deyim, özümüzdə Avropaya gedir, yerə siqaret atmır. Elədir. Burada olmaz. Azərbaycana gəldi, hara gəldi siqaret. Amma necə öz vətənində rahat şəkildə. Necə? Azərbaycanda tüpürür, amma Avropaya getdi, bunu eləmir. Və sonra da gəlib deyirik ki, Azərbaycan pis ölkədir. Yəni, özümüz birinci buna şuurlu formada gəlməli. Əgər şuurlu formada gəlmiriksə və hələ ki biz buna gəlmirik. Əgər marifləndirmə nəticə vermirsə. İnzibati olmalıdır ki, yəni mən əminəm ki, yəni onu o sərt inzibati tədbirlər olsa, yəni mən əmin olsam ki, bunu edən kimi mən cərimə verəcəm və polis gəlib məni cərimələyəcək, biz hələ ki ona öyrəşmirik. Baxın, mən sadə bir məsələ deyim də, bir müddət bundan əvvəl polis o piyada keçidindən yox, başqa yerlərdən keçən insanları cərimələyirdi. Heç kim keçmirdi. İndi siz Bakıda avtomobil sürəndə baxın, anlamaq olmur. Yəni, 5 metr keçid orada keçmir. Hamı biri qabağından ora qaçır, biri bura qaçır, biri qaçır, özünü riskə atır, avtomobil sürənlər riskə atır. Ona görə inzibatçılıq, ona görə cərimə olmalıdır ki, bizim insanlarımız tam idrak edənə qədər. Buna tam, nə vaxtsa biz o şuur səviyyəsi qalxanda, nə zaman biz o səviyyəyə gələndə artıq əlbəttə ki, o arxa plana keçək. Gözəl olardı ki, özümüz şuurlu edək, amma hələ ki biz ona hamımız hazır deyilik. Bu mükəmməl bir çağırışdır və xalqın, dövlətin mənafeyini düşünən təbii ki insanlarımız da var ki, çox əlbəttə az sayda olsa da onlar nümunə olmağı bacarırlar. Biz baxırıq ideoloji baxımını apardığımız bu maarifləndirmə verilişində faizi aşağı olsa da bəzən görürük cəmiyyət toplum içində sizdə, bizdə ki, məsələn deyir, inam verilişində filan qonaq Ceyhun müəllimi onu dedi və digər ilahiyyət üstün müəllimi bunu dedi. Amma yenə də bunu kütləvi hala gətirmək və bütövlükdə bu vətənin, bu dövlətin, bu şəhərin bizə məxsus olduğunu və öz evimiz olduğunu insanlara anlatmaq, idrak etmək üçün görünür hələ bizə uzun-uzun neçə on illər lazımdır. Ona görə də cərimələrin təbdiq olunması, mən düşünürəm ki, hətta kimlər indisə də deyəcəm, daha çox cərimələrin olması vacibdir ki, insanlar o pislikləri küçələrə atmasınlar, dəniz kənarına atmasınlar, sahilə atmasınlar, meşələri tikləndirməsinlər. Çünki burada həm də bir qul haqqı da var. Qul haqqı var ki, bir millət vəkili gedir, gənclərlə o zibilləri oradan yığırlar. Mən bilirəm, bir həftə sonra gedirsiniz ki, o yenə də az da olsa ora tökülüb. Çox əfsuslar olsun. İndi isə verilişimizin dəyişməz bir sponsoru var. Siz bilirsiniz, mən digər sponsorlara qəbul etməmişəm ki, vaxtımız istismar olmasın. Nəfsimizə yox deməyi bacarmışıq. Halallığına inandığım, təmizliyinə inandığım cənnət ət məhsulları. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Bıçağında böyük fədakarlıq göstərən bütün komandamıza təşəkkür edirəm. Space Televiziyasının dəyərli rəhbərliyinə təşəkkür edirəm ki, bizim üçün bu şəraiti yaradıblar. Çünki kimlərsə deyir, mənim deyir ki, biz dövlət, din münasibəti, bəzən kimlərsə deyir, amma əmələ gəldikdə, fəaliyyətə gəldikdə, zəruri ehtiyaclar yarandıqda durarlar. Amma inanın, Ramazan ayında siz gördünüz, Vadu Karovinə biz müraciət edirdik ki, imsak seyidim olsun, neçə saat söylürsünüz? 3 saat. Yadınızda olar siz fədakarlıq göstərdiniz. Əlbəttə. Və iftar vaxtı canlı efirdə 1 saat yarım
bu Cənab Prezidentin milli mənəvi dəyərlərin, din-dövlət münasibətlərinin bütövlüyü uğrunda ideoloji baxımdan mənəvi dəyərlərin, mədəni irsimizin əsr təminatçısı mən hər zaman deyirəm, Qarabağın Fatih İlham Əliyev cənablarıdır. Amma bunu əməli bir fəaliyyətlə yerlərdə məmurların həyata keçirməsi ideoloji baxımdan bir cəsarət tələb edir, bir vəfa, bir vicdana bağlıdır və Vadokarovin bu məsələdə bir mənalı olaraq bizim yanımızda oldu və söylədi ki, nə qədər saat lazımsa bu saatları biz sizlər üçün ayıra bilərik. Ona görə də televiziyamızı da Allah qorusun, Allah amin, bütün çətinliklərini amin. Asanlaşdırsın, xalqımızı qorusun, ordumuzu qorusun, Allah məkirli, hiləgər dövlətinə, bayrağına, layiqincə xidmət etməyənlərə də Rəbbim fürsət verməsin. Bəli, hörmətli millət vəkilim, bir məsələ də var. Təmizlik. Boşuna dayanmadım televiziyan rəhbərliyi ilə bağlı dedim. İnsanlar da var ki, onlara verilmiş o fürsəti hansısa bir məqamda olarlar, dəyərləndirə bilməzlər. Nəfslərinin girovluğunda əsir qalarlar. Dövlətin əmlakını talayarlar. Sonra günün birində dövlət təhlükəsizliyi, Azərbaycan polisi bir də baxarsan ki, bir əməliyyat keçirdi və onları zərərsizləşdirdi. Bunun qaynağından nə dayanır? Yenə də nəfsdir yoxsa? Əlbəttə ki, nəfsdir. Amma o adamlar çoxu bilsin nə söylüyor, üzr istəyirəm. Heç mənə namaza da ehtiyac yoxdur, mənim ürəyim təmizdir. Onu da üzərinə gələk, ürəyim təmizdir deyir. Sonra baxırıq ki, ürəyim təmizdir deyənlər, sən demə çirkab içərisində imişlər. Təəssüf ki, ürəyim təmizdir deyib, qara işlərlə məşğul olanlar çoxdur. Yəni, bu sual xoşunuza gəldi. Bu cəmiyyətdə bu reallıqdır. Əsas odur, ürəyin təmiz olsun. Yəni, ürəyin namaz qılmasan da olar. Yəni, ürəyin təmizliyi odur ki, sən dövlətə xəyanət etməməlisən. Mən yenə də gəlirəm, əmanətə xəyanət etməməlisən. Mən bu hədisi bir dəfə sizin verilişdə işte demişəm, yenə gələcəm ona. Buyurun, söyləyəm. Çox məşhur bir hədisdir. Siz istəyirsiniz, bir sualları qoşun. Xanım redaktor ümumiləşdirir, mənə söyləyir. Demək, o Ramazanda biz bunu qeyd etmişdik. Allah Taala, yəni bu məşhur bir hədisdir. Yəni, deyir ki, Peyğəmbər bir gün sahabələrə sual verir ki, müflis kimdir? Deyirlər ki, müflis o adamdır ki, pulu malı tükənib. Deyir, dayan, müflis o deyil. Müflis o da namaz da qılıb, oruç da qılıb, tutub, zəkat verib, həccə gedib. Amma birinin haqqını yeyib, birinin pulunu yeyib, birinin qeybətini edib və qiyamət günü Allahın huzuruna gələndə o ibadətdən ona heç bir fayda və xeyir verməyəcək. Əksinə, haqqına girdiyi insanların günahları onun üzərinə qoyulacaq. Və bu baxımdan indi siz deyirsiniz, yəni mən həmişə deyirəm, indi biz onu bəzən bu biz vicdanlı, insaflı belə də insanlar deyirik. Mən düşünürəm ki, ən təhlükəli insan, bunu da bir dəfə demişdik sizin verilişdə, imansız Allahını tanımayan insandır. Ən təhlükəli insan heç nədən çəkinməyən insandır. Nəfsini cilovlaya bilməyən insandır, tamahkar insandır. Çünki bilirsiniz, haqqın çatmayan şey heç vaxt sənin olmayacaq. Gözəl ifadədir. Və sən onun hesabını bu dünyada ya da o dünyada verəcəksən. Mən də misallar gətirmək istəmirəm. Ya övladınla, ya malınla, ya ailənlə, ya nənlə. Heç kimin, heç kimdə haqqı qalmayacaq. Sən bunu anlamazsın. Yəni sən əgər, o Türklərin bir məşhur sözü var, dövlət baba. Sən dövlətin cibinə girirsənsə, yəni... Yüz minlərlə vətəndaş, milyonlarla vətəndaş maaşından, biznesindən vergi verir, vergi ödür, dövlət büdcəsini doldurur və sən gəlib o dövlət büdcəsinə əlini salıb oradan oğurluq eləyirsən. Sən hesab edirsən ki, bunu Allah Taala bağışlayacaq. Bir il, iki il, üç il, beş il, on il siz dediyiniz kimi, ya DTX, ya polis, ya hansısa formada o insanlar, mütləq. Ona görə də, yəni o mən yenə də ona gəlirəm, bilsiniz, o Peyğəmbərimizin səhsən başqa bir hədisi var. Deyir ki, sizlərdən kimsə yemək tapdısa, başını qoyub yatmağa yer tapdısa, Allah şükür eləsin. Və Allah təala. Yəni, bir insan 50 dənə evi neynəyə bilər, bir insan 50 dənə bağı neynəyə bilər, bir insan 50 dənə maşını neynəyə bilər.
Yəni sən bu 50 evin neçəsində yaşayacaqsan, sən bu milyardları, milyonları neynəyəcəksən? Təmiz insan kimdir? Təmiz insan yenə də ona gəlir. Təmiz insan odur ki, heç kimin haqqını... Günümüzdə kimdir? Bəli. Heç kimin haqqını girmir. Heç kimin malını yemir. Dövlətin büdcəsini talamır. Yalan danışmır. Qəlbində kin yoxdur, küdurət yoxdur, nifrət yoxdur, həsəd yoxdur. Yəni, indi biz təmiz deyəndə deyirik, filan kəs təmiz adamdır, rüşvət almır falan. Cəmiyyətin də əslində bununla bağlı mən yanaşmalar var. Amma biz indi, mən istəmədim o məsələ toxunum. Bayaq siz dediniz, bəzən cəmiyyət təəssüf ki, əksəriyyət, mən bunu deyəcəm, bizim cəmiyyətin böyük bir hissəsi qəflətdədir. Böyük bir hissəsi, yəni təəssüf ki, əlində olan nemətin dəyərini, qiymətini bilmir. Doğrudur. Baxın, yəni bir an içində zəlzələ ola bilər, hər şey dağıla bilər. Allah Türkiyədə zəlzələ nə baş verdi? Bir an içində biz hər şeyimizi itirə bilərik, hər şeyi Allah Taala insandan ala bilər. O qədər elə, yəni ona görə insan heç vaxt o Tanrının gücünü, Tanrının ədalətini, Tanrının o haqqı izhar edəcəyini unutmamalıdır. Ona görə də burada ən önəmli məsələ mən ona görə deyirəm ki, vicdanı təmiz, əməli təmiz, qəlbi təmiz. Yəni, insan əslində o insandır. Yəni, bu, mən yenə də deyirəm, indi mən o detallarına getmək istəmirəm, amma bugün baxın, nə qədər namaz qalan içində bir-birinə həsəd aparan var. Bir-birini görmək istəməyən var, bir-birinin ayağının altını qazmaq istəyən, nə qədər din adından danışıb dəllallıq edənlər var. Doğrudur. Cəyum mənim, çox sağ olun. Sağ olun. Vəfalı izləyicilərimiz, sizi sevənlər, yüzlərlə insanlar, Allah şahiddir ki, sizi hər zaman inamın işığında görmək istəyirlər. Gəldiniz və təmizliklə bağlı doğruları, İslamın gətirdiyi qaydalar içərisində həqiqətləri insanlarımıza çatdırılmasında bu müzakirədə marifləndirmə işimizə təkan verdiniz. Və mən də qürur duyuram ki, Azərbaycan Respublikasının Milli Məclisində bir ilahiyyətçi, alim, millət vəkilimiz var. Bu da Azərbaycanın dini mühiti üçün böyük bir tövbədir. Allah uğurlarınızı artırsın. Allah təmiz yoldan sizi, bizi ayırmasın. Var olasınız. Sağ olun. Allah razı olsun. Mən təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Xanım redaktor, vaxtımız var mı? Ey sonu gəlməyən əbədi! Ey aləmləri nizamla idarə edən Rəbbimiz! Gecənin bıçağında, mübarək bir məqamda səndən təvəqqə edirəm. Könüllərimizi, ruhumuzu sən təmiz qərar ver, ya Rəbbim. Xalqımızın, dövlətimizin daxili və xarici düşmənlərinə bir an olsa belə fürsət vermə, Allahım. Allahım, Qarabağın xilaskarı ərşdə İlham Əliyevi sən seçdin. Onun qətiyyəti, onun iradəsi ilə o təmiz diyarımızı çirkaba bulaşdıran qəsbikarlardan xilas etmək üçün yenilməz ordumuzu zəfərə sən çatdırdın. Bu zəfərdi bizə yaşadan sən oldun, ya Rəbbim. İndi isə öz izzəti cəlalinə ant verirəm. Müzəffər Ali Baş komandanımızı, ordumuzu, dövlətimizi, xalqımızı həmişəkindən daha da çox gücləndir və qüvvətləndir, ya Rəbbim. Ya Rəbbi, küsülləri barışdır, sevənləri qovuşdur, evsizlərə ev ehsan ilə xəstələrə şəfa verginə. Əziz və vəfalı namsevərlər, dualarımıza amin deyənlər, Allah dualarımızı qəbul etsin. İnşallah Allahın izni Azərbaycan dövlətinin himayəsi ilə qismətimiz isə növbəti cümə eyni saatda, eyni vaxtda yenilənən, sevilən Space televiziyasında inananların, sevənlərin verilişində
inamda yeniden görüşmek dualarıyla her birinizi Allah'a emanet edirəm. Uca ve aziz Rabbimiz canımız, can Azerbaycanımızı korusun.